Ağcabədli rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov vətəndaşı məhkəməyə verib. Bu barədə Bərdə TV-yə məhkəməyə verilmiş vətəndaş Ağcabədli rayonun Balakəhrizi kənd sakini Anatoli Malikoğlu Quliyev bildirib. Onun sözlərinə görə hazırda Bərdə rayon məhkəməsində hakim Fuad Babaşovun sədrliyi ilə icra hakimiyyətinin iddiasına baxılır. Ağcabədli rayon Balakəhrizi kəndində yaşayan Anatoli Quliyev istifadəsində olan 3 hektardan çox pay torpağında ötən il pambıq əkdiyini və su olmadığından məhsulun məhv olma səbəbindən problemi ilə bağlı TikTok sosial şəbəkəsində ictimailəşdirib. Vətəndaş Anatoli Quliyev iddia edir ki, o problemini sosial şəbəkədə ictimailəşdirdikdən əvvəl bir neçə dəfə Ağcabədli rayon icra hakimiyyətində və Ağcabədli rayon suvarma sistemləri idarəsində olaraq problemi barədə adiyyatı dövlət orqanlarına ətraflı məlumat verib. Ancaq ona heç bir köməklik göstərilməyib. Bu səbəbdən də məhsul yıxımı vaxtı 70%-ə qədər ziyanla üzləşib. Anatoli Quliyev qeyd edib ki, susuzluq problemi sosial şəbəkədə ictimailəşdirdiyim üçün Ağcabədli rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov onu məhkəməyə verərək şərəf və ləyaqətin, işgüzar nüfuzun müdafiəsinə dair iddia qaldırıb və 5000 manat təzminat tələb edib. Hazırda Bərdə rayon məhkəməsində araşdırma aparılır, ekspertiziya təyin olunub. 5 dəfə müraciət eləmişəm su üçün, verməyiblər deyib, olacaq amma olmayıbdır. Mən də məcbur qalıb ictimailəşdirmək üçün pambığımı çəkib ictimailəşdirmişəm. Bu da məndən şikayət edib ki, güya ki, mən bunun şərəfinə, ləyaqətinə, işgüzar işinə xərar gətirmişəm. Halbuki orada bu məsələdən heç bir söz yoxdur, heç bir söhbət yoxdur. Sadəcə olaraq mən müraciət eləmişəm ki, cənab Ali baş komandanımız bunu görsün və bir tədbir görsün. Təzminat daşdırıbdır 5000 manat. 5000 manat. 5000 manat. Amma halbuki mən əkdiyim pambıqdan, 3 hektar pambıqdan məhsulumdan mən ən aşağısı götürməliydim bir 10000 manat. Amma mən götürə bilmədim. Mən 70% ziyana düşmüşüm. Məhsul olmadı. Məhsul olmadı. Niyə məhsul olmadı? Pambıq yandı. Pambığa su verdilər, düzdür, verdilər. Amma pambıq yanandan sonra çəkmişəm, çəkilişdə də bildirmişəm ki, yəni su verilib pambıq yanandan sonra, pambıq da yanandan sonra üstündəki daraqlar, yəni çiçəklər, hamısı töküldü. Məhsul olmadı. Məhsul olmadı. Siz bununla bağlı da müraciət eləmişsiniz? Bəli, müraciət eləmişsiniz. Ara müraciət eləmişsiniz? Ağcabədi rayonunun icra başçısına, Ağcabədi rayonunun suvarma sisteminə müdirinə müraciət eləmişsiniz. İndi iş məhkəmədədir. İş məhkəmədədir. Cənab Ağcabədi rayonunun cənab başçısı məndən şikayət edib ki, 5000-də təzminat istəyir. Nəyə görə bilmirəm. İndi məhkəmə baxış keçirir. Bəli, baxış keçirir. Gəlmişəm, məhkəmədə də olmuşam. Müraciətim də budur ki, yəni cənab Ali baş komandanımıza mənim bu müraciətim çatsın.